Bir dənə tərəzini də gəlsin, tərəzi. Tərəzini də gətir, hə. Bax, bax, bax görürsən. Sifətinə bax, yaxın gəl, yaxın gəl, bax sifətinə bax. Adamı zombiləşdirir, adamı cinə çevirir, cinə oxşuyursan. Bir dənə vay bunu Hə, baxaq görək sən hal-hazırda neçə çəkinlə gəlmisən. 55 yarım. 55 yarım. Hə, Hələ 50, paltar, baş paltarla 55, krasovka ilə 55. 50 kilo da belə deyək. 52, 50, 6 dənə koftası var üstündə. 53. 52 52 kilo. Rovno 52. Düzələcəksən inşallah. Səslənirəm burdan narkomaniyadan əziyyət çəkən qardaşlara. Gec olmadan zaman keçdikcə problemlər çoxalır. Ancaq yaxşı şey əldə eləmirsən. Hər gün bir problemlə üzləşirsən, ölümə doğru gedirsən. Ona görə kömək istəyin, imdad istəyin, müalicə üçün bir belə deyim də addım atın ki, mən də sağalmaq istəyirəm də bu narkotikdən uzaqlaşaq. Bayaqki qadınları gördünüz də, maşallah nə qədər arxada ordu var idi belə deyim də, o bir hissəsidir. Biz çalışmalıyıq ki, bütün reabilitasiyalarda o ordunun sayı çoxalsın və çöldə qalan narkomanların sayı azalsın. Məqsədimiz budur və gənclər də narkotikaya meyllənməsin. Əgər hansısa gənc yenə də deyirəm, baxıb o kayfa, həzzə meyillidirsə, baxsın ki, axırı necə olur, bax, duruşu necə olur, narkoman görünüşü,